susturulub. Buraxılışımızı cəbhə xəttindən aldığımız xəbərlə başlayırıq. Azərbaycanın hava məkanını pozaraq döyüş mövqelərimizə hücuma cəhd edən Ermənistan silahlı qüvvələrinə məxsus hərbi helikopter vurulub. Helikopterin görüntülərini əldə etmişik. Qarşı tərəfin itkisi ilə nəticələnən bu hadisə barədə daha ətraflı məlumatı Aynısın Qarabağ bürosundan Ramil İbrahimovdan öyrənəcəyik. Ermənistan silahlı qüvvələrinin işğal olmuş Azərbaycan torpaqlarında son günlər keçirdiyi hərbi əməliyyatlar zamanı son 3 gündə Ermənistan silahlı qüvvələrinin hərbi aviasiyasına məxsus helikopterlər provokativ uçuşlar həyata keçirir. Bugün açıq şəkildə Ermənistan silahlı qüvvələrinə məxsus 2 helikopter milli ordumuzun mövqelərinə yaxınlaşıb və atəş açmağa cəhd edib. Bu zaman milli ordumuzun hərbiçiləri tərəfindən qarşı tərəfin helikopter cütlüyündən biri vurulub və digər helikopter isə atəş zolağından uzaqlaşıb. Vurulmuş helikopter müdafiənin ön xəttindən 500 metr qabağa düşüb və ilkin məlumata görə helikopterdə olan qarşı tərəfin 3 hərbçisi həlak olub. Gündüz saatlarında baş verən bu hadisəni kənd cəmatı da müşahidə edibdir və biz kənd cəmatı ilə də söhbətlər apardıq. Onu da qeyd edim ki, Ermənistan silahlı qüvvələrinə məxsus vurulmuş helikopter Mi-24 helikopteridir. Ermənilər tərəfdən, yəni bizim Mağdam zonu, erməni bir tərəf, hərbi bir tərəf tərkisi. Keçdilər biz tərəfə, gözümüzün qabağında gördük. Bizimkilər də səhərdə keçən kimi dərhal birini vurdular, biri qayıtdı, qaçdı. Göydə partladı vertolyot, düşdü oraya Nitropoliya. Uzun müddətdə, bir yarım saat bundan qabaqda qaçdı, sülüyordu orada.